deyirlər, yaxşılıq elə bir gün qayıdar. Mən elədim, amma qayıdan yalnız səssizlik oldu. Hər kəsin yükünü çiynimdə daşıdım. İndi isə öz yükümü qaldırmağa heç kim qalmayıb. Mən bu dünyaya pis olmaq üçün gəlmədim. Hər ürəyə yer verdim, heç kimi incitmədim. Kimin dərdi vardı, gecə gündüz yanında oldum. Öz göz yaşımı gizlədib özgəsinə dayaq oldum. Gülümsədim ki başqası ağlamasın. Yıxıldım ki kiminsə yolu bağlanmasın. Əlimdən tutan olmadı, hamını ayağa qaldırdım. Öz həyatımı isə yavaş yavaş itirdim. Hər sağ ol dedikləri bir gün unuduldu. Verdiyim bütün dəyərlər külə döndü, sovruldu. Mən insan qazandığımı sanırdım illərlə. Sonda başa düşdüm, sadəcə istifadə olunmuşam gizlicə. İndi telefon susur, səs gəlmir heç yerdən. Bir vaxt mənə möhtac olanlar keçir yanımdan xəbərsiz. Demək ki yaxşı olmaq bəzən günah imiş. Ürəyin təmizdirsə ilk qırılan da sən olursan. Mən taleyin cavabsız qoyduğu bir gəncəm. Arzularım yarım qaldı, qəlbim isə paramparça. Hamı üçün yaşadım, özüm üçün heç vaxt yox. İndi yalnız problemlər danışır mənimlə hər gecə. Dəyərim bilinmədi, qiymətim olmadı. Heç verdiyim sevgilər geri dönmədi bircə dəfə. Bu küçələr şahiddir necə dəyişdim illərlə. Gülən o uşaq öldü, qaldı səssiz bir kölgə. Anam soruşur nə olub, deyirəm heç nə. Amma içimdə qopan tufanı heç kim görmür əslində. Atamın ümidləri vardı çiyinlərimdə, indi yük o qədər ağırdı ki nəfəs belə almıram. Dost dediklərim məni yarı yolda qoydu. Çətin gündə hamısı birdən yox oldu. Pul gələndə qapımı döyənlər çox idi. Dərd gələndə qapımın yolu hamıya yad idi. Mən sevgini də uduzdum, dostluğu da. İnanmağı da itirdim zamanla. İndi güzgüdə baxıram öz gözlərimə. Tanımadığım bir adam baxır mənə. Bəlkə bir gün hər şey dəyişər. Bəlkə bu qaranlığın sonunda işıq var. Amma bugün mən sadəcə ayaqda qalmağa çalışan bir insanam. Mən taleyin cavabsız qoyduğu bir gəncəm. Heç kim bilmədi içimdə neçə dəfə öldüyüm. Hər kəs üçün döyündü bu ürək illərlə. Amma heç kim eşitmədi onun son döyüntüsünü. Bir gün bəlkə adımı xatırlayanlar yaxşı olan idi, deyərlər arxamca. Kaş bunu mən yaşayanda desəydilər, bəlkə bu qədər tənha qalmazdı ürəyim. İndi yolum uzun, yanımda isə heç kim yoxdur. Amma yenə də addımlayıram. Çünki yıxılmaqdan deyil, unudulmaqdan